Əhalinin gündəlik həyat səviyyəsini yüksəltmək, sakinlər üçün lazımı şərait yaratmaq Sumqayıt şəhər icra hakimiyyətinin fəaliyyətində əsas prioritetlərdən birinə çevrilib. Şəhər rəhbəri sakinlərin arzu və istəklərinə, qaldırdıqları problemlərə diqqətlə yanaşır, onların həlli üçün qəti qərarlar qəbul edir. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun sakinlərlə növbəti səyyar qəbul görüşü keçirilib. Görüşdə xidmət təşkilatlarının rəhbərləri və sakinlər iştirak edib. 9-cu mikrorayon ərazisində yerləşən 20 nömrəli tam orta məktəbdə baş tutan qəbulda şəhərdə yaşayan əhali ilə mütəmadi olaraq görüşlərin keçirildiyini, bunun artıq ənənəyə çevrildiyini vurğulayan Zakir Fərəcov səyyar qəbulların məqsədinin yerlərdə ortaya çıxan problemlərin öyrənilməsi və həlli istiqamətində addımların atılması olduğunu qeyd edib. Daha sonra sakinlər çıxış edərək şəhər rəhbərinin səyyar görüşlərinin keçirməsinin çox böyük əhəmiyyət daşıdığını, əhali tərəfindən irəli sürülən təkliflərin reallaşmasında və problemlərin həll olunmasında müstəsna kömək etdiyini bildirdilər. Sakinlər Sumqayıtda böyük, abadlı, quruculuq işlərinin aparıldığını, qaldırılan problemlərin həll olunduğunu vurğulayaraq bütün bunlara görə öz təşəkkürlərini bildirdilər. Sakinlər tərəfindən əsasən mənzil, istiliklə təmin edilmə, məhəllə daxili yolların asfaltlanması, yaşayış binalarına dam örtüklərinin vurulması, ağacların budanması, uşaq meydançalarının yaradılması, parkların salınması və s. məsələlər səsləndirildi. Qaldırılan məsələlərin mümkünləri yerindəcə həll olundu. Müəyyən vaxt və vəsait tələb edən digər məsələlərin həlli istiqamətində isə müvafiq tapşırıqlar verildi. Göstərilən diqqət və qayğıdan məmnunluq edən vətəndaşlar Prezident İlham Əliyevə təşəkkürlərini bildirdilər. Görüşün sonunda icra hakimiyyəti başçısı bir daha hər bir vəzifəli şəxsin vətəndaşların bütün müraciətlərinə diqqətlə yanaşmalı olduqlarını, onların problemlərinin həlli üçün bütün səy və bacarıqlarını səfərbər etmələrini nəzərə çatdırdı. Güylü Abbasova, Elbrus İsmayılov, Dünya TV.